Hörmətli tamaşaçılar, Milli Məclis bugün də büdcə müzakirələrini davam etdirib. 2021-ci il dövlət və icmal büdcənin layihələri müzakirəyə çıxarılaraq 3-cü oxunuşda qəbul edilib. Əməkdaşımız Elmar Həbibli Pay Sessiyasının növbəti plenar iclasından bizimlə birbaşa bağlantıdadır. Salam, hər vaxtın xeyir olsun Elmar. Bu barədə səndən məlumat alaq, nə kimi yeniliklər müzakirə olundu? Salam Günel, səni və bütün izləyiciləri salamlayıram. Belə ki, Milli Məclisdə parlamentarlar tərəfindən 2021-ci ilin dövlət büdcəsi 3-cü və yekun oxunuşda qəbul edildi. Hökumət üzvlərinin də iştirak etdiyi iclasda millət vəkili Tahir Mirkli büdcə haqqında ümumi məlumat verdi və vurğuladı ki, bu büdcə Azərbaycan müstəqilliyi əldə etdikdən sonra ən böyük büdcədir və qələbə büdcəsi adlanan bu büdcə məhz artımla icra ediləcək. Bundan sonra çıxış edən Maliyyə Naziri Samir Şərifov millət vəkillərinin 3 gün ərzində etdiyi təkliflərlə bağlı danışdı. O, təklifləri ümumiləşdirərək bildirdi ki, millət vəkilləri xüsusilə də böyük qayıdışla bağlı daha çox vəsaitin ayrılması, müdafiə xərclərinin artırılması, eyni zamanda sosial müavinətlərin artırılması ilə bağlı təkliflərlə çıxış ediblər ki, hər 3 təklif dövlət tərəfindən nəzərə alınacaq və müxtəlif istiqamətlərdən cəlb edilən maliyyələr məhz bu kimi məsələlərin həllinə yönələcək. Eyni zamanda millət vəkilləri bu günlər ərzində təmsil etdikləri bölgələrdə sosial problemlərlə bağlı da təkliflər irəli sürüblər ki, həmin təkliflərin də bir hissəsi elə bu ilin büdcəsindən hesabına həll ediləcək, həll edilə bilməyən digər məsələlərin isə növbəti il ərzində həll edilməsi istiqamətində müvafiq işlər görüləcək. Eyni zamanda bugünkü müzakirələr zamanı da yaşayış minimumunun 190 manatdan 196 manata çatdırılması haqqında qanuna edilən dəyişikliyi də qəbul edilib. İclasda çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib ki, bildiyimiz kimi hal-hazırda yaşayış minimumuna əsasən bu koronavirus səbəbiylə insanlara 190 manatlıq bir dəfəli yardım edilir ki, əgər növbəti ildə bu yardım ediləcəksə, o zaman onun da 190 manatdan 196 manata çatdırılması istiqamətində hökumətlə danışıqlar aparılacaq. Eyni zamanda ehtiyac meyarının da 160 manatdan 170 manata çatdırılması haqqında qanuna edilən dəyişiklik də bugün qəbul edildi və millət vəkilləri bildirdilər ki, təkliflər səsləndirərkən bildirdilər ki, xüsusilə işğaldan azad edilən ərazilərdə iş görəcək sahibkərlərə vergi güzəşlərinin edilməsi mütləqdir ki, onlar da həmin ərazidə işlər görə bilsinlər. Bu təkliflər də hökumət üzvləri tərəfindən qeyd edildi. Hələlik məndən bu qədər Günel, amma Milli Məclisdə müzakirə edilən məsələlərlə bağlı Xəzər Xəbərin 21 buraxılışında izləyicilərimizə daha təfərrüatlı məlumat verməyə çalışacaq. Təşəkkür edirəm Elmar ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, qeyd edim ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Elmar Həbibli idi.